Məhkəmənin çıxardığı hökmdən verdiyim apellyasiya şikayəti təmin olunsa belə bir daha Rusiyaya qayıtmayacağam. Bilqas xəbər verir ki, bunu Rusiyadan Azərbaycana deportasiya edilən jurnalist Fuad Abbasov Bakıda jurnalistlərə açıqlamasında bildirib. O qeyd edib ki, deportasiya olunması üçün Ximki şəhər məhkəməsinin çıxardığı hökmdən apellyasiya şikayəti verib. Şikayətim təmin olunsa və Rusiyada yaşamaq hüququm bərpa edilsə belə heç zaman Rusiyaya qayıtmaq fikrində deyiləm. Əsas odur ki, haqqım bərpa olunsun. Fuad Abbasov deyib ki, həbsini və deportasiya olunmasının əsas sifarişçiləri arasında Rusiya ermənilərin liderləri durur.